علي فصاحة علي بلاغة علي كرامة مولا. أولا مقامات مهنة كوفسر تولد بايرام مناسبتي إلى Azadlıq İdman Kompleksində xanımlarla görüşdə çıxışdan 22 oktyabr 1997-ci il Qadınların hədləri qorumaq şərti ilə elm və əmələ doğru kişilərlə çiyin-çiyinə hərəkəti Biz Allah yolunda hərəkət və fəaliyyət üçün özümüzü hazır saxlamalıyıq Bu işdə qadın və kişi fərqlənmir Kişilər də borçludurlar, qadınlar da borçludurlar. Kişilər də elm və bilik əldə etməlidirlər. Qadınlar da elm və bilik əldə etməlidirlər. Kişilər də bacardıqları qədər və bacardıqları hər yerdə ölkənin quruculuq işində çalışmalıdırlar. Qadınlar da ölkənin quruculuğu yolunda, xüsusən də yeni nəslin İslam tərbiyəsi yolunda bacardıqları qədər təlaş göstərməlidirlər. Əgər İran xalqının bu əzəmətli təbəqəsi, yəni qadınlar, İslam hədlərini qorumaq şərti ilə kişilərlə çiyin-çiyinə bir müsəlmana layiq olan elm və incəsənət işlərini öyrənib əməl eləsələr, şübhəsiz müvəffəqiyyət daha artıq olacaq. Bu şəhər əhalisinin toplantısında çıxışdan 1 yanvar 1992-ci il Elm və mədəniyyət meydanında öncüllük. Bizim müsəlman qadınlarımız bilməlidirlər ki, bugün qərb dünyasının cahil vəziyyəti qarşısında İslam dəyərləri səngərinin keşikçiləridirlər. Gərək İslam tərbiyəsi ilə elm, mədəniyyət, siyasət və iqtisadiyyat meydanında öncül olmaqla İslam mədəniyyətinin möhkəm qalasını qorusunlar. Xalqın müxtəlif təbəqələri və felşerlərlə görüşdə çıxışdan 13 noyabr 1991-ci il İslam elmlərini öyrənmək müsəlman qadınlar üçün ən fundamental iş Əgər sizin işinizi dəyərləndirmək istəsək, nə deməliyik? Deməliyik ki, cəmiyyətdə vücuda gəlmiş şərait əsasında gələcək üçün mümkün olan Ən güclü iş bu yolla görülür. Yəni, əgər siz bacılar gördüyünüz bu işi, oxuduğunuz bu dərsi davam elətdirmək istəsəydiniz, bu, İslam elmləri fənnini düzgün davam etdirsəniz, bilməlisiniz ki, bu iş inqilabdan sonra indiyədək qadınlar tərəfindən görülən ən möhkəm, ən fundamental, ən perspektivli bir işdir. Bir işin daha artıq şövqü və həyəcanı, başqa bir işin isə daha az şövqü və həyəcanı ola bilər. Amma ola bilsin, az həyəcanı olan bir işin daha artıq dərinliyi və təsiri və daha yaxşı gələcəyi olsun. Sizin işiniz bu qəbildəndir. Süleyman Məscidinin tələbə qızları ilə görüşdə çıxışdan 26 avqust 1982-ci il İslam hüququnu öyrənmək və əməl etmək Ailədə qadına zülmə maniyə Kitabla ünsiyyətdə olmaq və mariflə tanışlıq İslamın ailədə müsəlman qadınlar üçün nəzərdə tutduğu hüququnu bilməyə səbəb olacaq Əgər bizim xanımlarımız İslamın nəzərdə tutduğu yolla geçsələr Şübhəsiz, tarix boyunca müxtəlif cəmiyyətlərdə qadına olunan zülm sona çatacaq və ondan əsər əlamət qalmayacaq. Hürmüzqan vilayətinin qadınları ilə görüşdə çıxışdan 18 fevral 1998-ci il İslam Cümhuriyyəti qəzeti Evdarlıq məharətlərini öyrənməyin lazımlığı İslam quruluşunda qadınların siyasi dərki olmalıdır. Onlar evdarlıq və həyat yoldaşılıq məharətini bilməlidirlər. İctimai, siyasi, elmi və xidmət fəaliyyətləri səhnəsində paklıq və mətanət tərənnümü olmalıdırlar və bu mühüm məsələyə diqqət yetirməlidirlər ki, hicab birinci şərtdir. Çünki hicab olmadan
qadın yüksək dərəcələrə nail olmaq üçün lazımi imkanları əldə etməyəcək.